Keçmişə baxış şəfirdədir. Azərbaycan tarixi olduqca zəngindir. Zəngin olduğu qədər də qədimdir. Və Azərbaycan xalqının dünyanın ən qədim dövlətçilik mədəniyyəti var. Bugünkü mövzumuz da məhz dövlətçilik tarixindəndir. Ümumiyyətlə, Azərbaycan ərazisində mövcud olan qədim dövlətlərin, dövlətçilik ənənələrinin dövlətçilik mədəniyyətinə təsiri. Verilişimizin bugünkü qonaqları tarixçi Mənsur İlyasov və Anar Murtuzovdur. Xoş gördük sizi. Bildiyimiz kimi bugünkü mövzumuz Azərbaycanda mövcud olan qədim dövlətlər və dövlətçilik ənənələrinin dövlətçilik mədəniyyətinə təsiridir. Ümumiyyətlə, nə danışa bilərsiniz bu ətrafda, bu mövzuda? Azərbaycan çox zəngin dövlətçilik ənənələrinə malik olan yerlərdən biridir. Bu da əbəs yerə deyil. Çünki Azərbaycan elə bir ərazidə yerləşmişdir ki, Azərbaycanı ən qədim insan yaşayan məskənlərdən biri kimi qiymətləndirilir, ərazi kimi qiymətləndirilir. Və Azərbaycanın tarixi coğrafiyasında biz nəzər saldıqda görərik ki, şimalda Baş-Qafqaz dağlarına tutmuş, cənubda Zəncan, Həmədana qədər, şərqdə Xəzər dənizinə tutmuş, qərbdə Şərqi Anadoluya qədər olan böyük bir ərazini əhatə edir. Və bu ərazidə də Azərbaycan xalqı tarixən yaşamış, formalaşmış, öz mədəniyyətini və dövlətçilik ənənələrini yaratmışdır. Azərbaycanın qürur verici hallarından biri də odur ki, Azərbaycan həmçinin dünyanın ən qədim yaşayış məskənlərindən olduğu kimi, həmçinin də ən qədim dövlətçilik ənənələrinə malik olan ərazilərdən biridir. Azərbaycanın təxminən 5000 illik dövlətçilik tarixi vardır. Hələ eramızdan əvvəl 3-cü minilliyin əvvəllərindən etibarən Azərbaycanda artıq ilk tayfa ittifaqları və dövlət qurulumları formalaşmağa başlamışdı. Və biz bunlardan Aratdanı, Lubiləri, Qutiləri misal çəkə bilərik. Və bunların biz idarəçilik formalarına baxdıqda görərik ki, artıq burada hansısa bir qurultaydan, yəni xalq yığıncağından, orada idarə qanunverici ali orqandan, həmçinin dövlətə xas olan büdcə, ordu və digər dövlətçiliyə aid olan funksiyalar özündə cəmləşdirən amillər vardır. Və bundan sonra Azərbaycanın daha erkən dövrlərə aid olan digər dövlətlər də yaranmağa başlamışdı ki, bunları biz Mannanı əramızdan və birinci milliyə aid olan Midiya və digər kimi dövlətlərin də adlarını çəkə bilərik. Azərbaycanın məhz həmin bu dövrdə dövlətçilik mədəniyyətinin formalaşdığı bir zamanda biz qonşu dövlətlərin ərazilərini nəzər saldıqda görürük ki, heç də həmin dövrlərdə digər ərazilərdə elə dövlətçilik ənənələri formalaşmamışdı. Hətta biz orada həmin ərazilərdə xalqların belə tam mədəni formada yaşadığını da müşahidə etmirik. Azərbaycanın məhz belə erkən dövrlərdən etibarən dövlətçilik mədəniyyətinin formalaşmasını biz dünyanın ən qədim dövlətçilik mədəniyyətinin yaranmış olduğu ərazilərdən biri qələmə verilən qədim Mesopotamiyanın yaxınlığında yerləşməsi ilə əlaqələndirə bilərik ki, çünki həmin ərazidə də Şumerlər, Akkadlar, Asurlar və s. kimi xalqlar öz dövlətlərini yaratmışdılar və bu dövlətlərin də təsiri Azərbaycanın cənub ərazilərinə təsir göstərmişdi. Və bundan da qidalanan Azərbaycandakı tayfalar bu nümunə əsasında öz dövlətçilik mədəniyyətlərini formalaşdırmışdılar, öz dövlətlərini qurmuşdular. Çox üzr istəyirəm. Mənsur müəllim, bu dövlətlərin yaranmasını labüd eləyən hal nə idi? Yəni, nə gətirib çıxardı? Bax, deyirik ki, qonşu dövlətlərə nəzər salanda Azərbaycanda ilk dəfə dövlətçilik ənənələri yaranıb, formalaşıb. Bu dövlətçilik ənənələrinin yaranmasını labüd edən nə idi? Ana müəllim, çox doğru olaraq qeyd edir ki, Azərbaycanın zəngin dövlətçi tarixi var. Biz burada konkret dövlətçi tarixindən danışırıq. Azərbaycan dövlətçi tarixi düzdür. Urmiya Gölü hövzəsində erkən dövlət qurumları olub. Yəni tayfa birləşmələri, ana müəllim onu qeyd elədi. Qutilər, Lulubilər, Türki tayfa birləşmələri, onun tərkibinə daxil olan digər tayfalar. Ancaq Azərbaycan dövlətçilik tarixinə gəldikdə, Azərbaycan dövlətçilik tarixi Manadan başlayır. Yəni konkret olaraq bugün Azərbaycan tarixşünaslığında bu belə qəbul olunub. Və hal-hazırda da heç bir dəyişiklik yoxdur. Çünki Manna artıq yetkinləşmiş dövlətdir, formalaşmış dövlətdir. Düzdür, o Azərbaycan Urmiya Gölü hövzəsində fəaliyyət göstərmiş o tayfa. O yetkinləşmişdir. Birləşmiş. Burada birisinə təyirdir. Bu
Manna bu əvvələ Manna dövlətinin o yerləşdiyi o coğrafi əraziyə diqqət yetirmək lazım ki, Manna dövləti birdən-birə təşəkkül tapmayıb. Urmiya göl hövzəsində yaşayan tayfalar tayfa birləşmələri şəklində birləşdilər və ya tayfa ittifaqları alındı. Və həmin tayfa ittifaqları artıq ibtidai icma cəmiyyətindən sinifli cəmiyyətə keçid dövründə yaşayırlar. Və orada artıq onlarda dövlətçiliyin rüşeyimləri deyə özəkləri yaranmışdı. Biz ana mən doğruluq edirik ki, məsələn tayfa ittifaqlarının idarə olunması üçün tayfa yığıncaqları, ondan sonra Ağsaqqallar Şurası, bunlar artıq idarəçilik institutlarıdır. Yəni belə deyək, idarəçilik institutlarının atributlarıdır. Çünki gələcəkdə o tayfa birləşməsində bütün o tayfanın tayfa birləşməsinin həyatının mühüm məsələlərini həll edən o tayfa yığıncaqları artıq gələcəkdə gələcək Ağsaqqallar Şurası adlanan bir ali hakimiyyət orqanının bir bünövrəsi olur. Yəni düzdür. Azərbaycan Cənubi Azərbaycanda dövlətlərin, yəni Manna dövlətinin formalaşmasında ətraf, yəni qonşu ölkələrə böyük təsiri var. Yəni elə bir təsəvvür edin ki, Cənubi Azərbaycan kiçərasından qonşu olmasaydı, bəlkə də Cənubi Azərbaycanda dövlətçilik tarixi biraz da gecikərdi. Yəni daha Manna dövləti də 9-cu əsrdə yaranmazdı, biraz da gec yaranardı. Ona görə də daha biz indi problemi belə qoymaq lazım ki, Azərbaycanın Cənubi Azərbaycanda, yəni Urmiya göl hövzəsində mövcud olmuş əvvəl tayfa birləşmələri, sonra həmin o tayfa birləşmələrinin əsasında yaranmış Manna dövlətinin o təşəkkülü prosesinə ətraf o, yəni Cənubi Azərbaycana qonşu olan kiçərası dövlətlərinin, yəni anamam dediyi kimi Şumer dövlətlərinin, Akkadın, Babilin və digər dövlətlərin böyük təsiri var. Yəni, bir növ Cənubi Azərbaycan oradan daha çox mənimsəmişik biz. Biz ikiçi arasından daha çox o dövlətçilik ənənlərini biz əsasən oradan mənimsəmişik. Çünki digər tərəfdə Şərqi Anadoludur, düz orada Şərqi Anadoludur, həmin dövrdə bir də Van göl ətrafında Urartu çarlığı idi. Paralel olaraq Manna dövlətinin yarandığı erməndə 9-cu əsrdir. Ancaq sonra baxırıq, orada bir zəngin dövlətçilik yoxdur. Ona qədər birinci onu qeyd edirəm ki, Azərbaycanda dövlətçi tarixi Cənubi Azərbaycandan başlayır. Yəni, Cənubi Azərbaycan tayfa birləşmələri yarananda, Şimal Azərbaycanda tayfa birləşmələri yox idi. Ayrı-ayrı tayfalardır, yəni Alban tayfaları adı altında Azərbaycanın şimalında səpələnmişlər. Deməli, Manna dövlətinin təşəkkülü üçün orada birinci növbədə Urmiya gölü ətrafında tayfaların birləşmələri yarandı. Baxın, qeyd edirsiniz ki, tayfa birləşmələri. Bu tayfa birləşmələri, tayfaları birləşməyə vadar eləyən nə idi? Yəni, bu dövlətçilik sonradan da dövlətlərin qurulmasına gətirib çıxartdı. Bu tayfa birləşmələrinin yaranmasının bu həm daxili səbəbləri var, həm xarici səbəbləri var. Yəni, tayfa birləşmələri, hər hansı bir tayfa birləşməsi, ümumiyyətlə, harada fəaliyyət göstərməsindən asılı olmayaraq, hər hansı bir tayfa birləşməsi həm daxilidə səbəblərdən yaranır, xarici. Və xarici səbəblər aydındır da, yəni ətrafdan, qonşu ölkələrdən olan basqınlar, qonşu tayfaların və dövlətlərin basqınları. Xarici, daxili səbəblər olur ki, artıq tayfalar, elə tayfa birləşmələri o halda yaranır ki, artıq tayfa daxilində əmlak bərabərsizliyi yaranır. Tayfa daxilində artıq sinifli cəmiyyətə keçid yaranır. Belədiyədə, bəli, ictimai-iqtisadi münasibətlər artıq ibtidai icma cəmiyyətindən sinifli cəmiyyətə, yəni biz konkret olaraq qədim Azərbaycandan danışırıqsa, Azərbaycan xalqı, məsələn, digər xalqlardan fərqli olaraq, Avropa xalqlarından və s. ərəblərdən və s. biz ibtidai icmadan quldarlığa keçmişik. Düzdür, bizdə birini qoyub, birində klasik quldarlıq olmayıb. Yəni, quldarlıq bizdə Yunan-Roma səviyyəsində qalxmamışdı. Yəni, kölə, yəni ev quldarlığı formasında olub. Ancaq hər halda biz ibtidai icma cəmiyyətindən feodalizmə keçməmişik. Bir də feodallaşma prosesi olmuyor, biz də quldarlığa keçirik. Və o, bir deməli, quldarlıq cəmiyyətinə keçid prosesində, bu aralıq prosesdir. Orada, deməli, əmlak bərabərsizliyi yaranır, torpaq üzərində xüsusi mülkiyyət formalaşır. Və ondan sonra artıq tayfa əyyanları deyilən, tayfanın birinci adamları deyilir. O daxildə tayfanın təşkil edən ağsaqqallar və bir tayfa başçıları. Bunlar tayfa əyyanlarıdır. Artıq bu proses bu tayfada gedirsə, qonşu tayfada da gedir. Yəni orada da əmlak bərabərsizliyi gedir. Torpaqlar bölünür tayfanın təşkil edən icmalar arasında. Qəbilə icmaları arasında və qəbilə icmaları torpaqlar bölünəndə artıq o qəbilə icması olmur, ona da qonşuluq icmaları. Çünki artıq torpaq üzərində xüsusi mülkiyyət formalaşır. Düzdür, orada torpaq üzərində xüsusi mülkiyyət tam Azərbaycanda o klasik səviyyədə formalaşmamışdı. Yenə də icma torpaqları qalırdı. Ancaq hər halda artıq tayfanı təşkil edən o qəbilə icmaları artıq fərdi şəkilimiz birlikdə gedib tayfanın ətrafında yerləşən əkin sahəsində işləmirdilər. Hər bir ailənin fərdi pay torpağı var idi.
ve pay torpağını becerirdi. Bu artı sinifli cemiyete keçid burada yaranır. Çünkü tayfa eyyanları artı o tayfanın üzvləri olan o sıravi üzvlər onlara icmaçı kentlər deyirlər. O icmaçı kentlərin torpaqlarını mənimsəmək istəyirlər. Və mənimsəmə prosesində bunlara artıq hakimiyyət lazımdır. Və hakimiyyət lazım olanda bu tayfalar birdən-birə dövlət qura bilmirlər və bunlar birləşirlər. Tayfaların birləşməsi, tayfaların bir-birinə o birləşmə o mənəndir. Yaxın tayfalardır və tayfa başçıları onları bir yerə yığışırlar, ümumi yığıncaqda tayfa itibarının başçısı seçirlər. Və bu artı tayfa itibarının başçısı seçilir və tayfanı idarə edən bir qurum yaradılır. Tayfanı idarə edən qurum o tayfa itibarına daxil olan tayfaların axsaqqallarından təşkil olunmuş qurumdur. O tayfanın olur ali hakimiyyət orqanı. O elə tayfada olduğu kimi bu da elə tayfa yığıncağı adlanır, yaxud da xalq yığıncağı adlanır. Bu proses asanlıqla olur mu? Bu proses asanlıqla getirir. Tayfalar arasında çəkişmələr ilkin dövrdə. Bundan sonra başlayır. Tayfa ittifaqları yaranından sonra tayfalar arasında o ittifaqlar arasında tayfa ittifaqları çəkişmələ başlayır. Və elə tayfa ittifaqları var ki, məğlub olan tayfa ittifaqları qarışır o bir tayfa ittifaqları var. Nəticədə daha böyük tayfa birləşmələr yaranır. Bax o daha böyük tayfa birləşmələrinin bazasında dövlətlər formalaşır. Bu prosesə, yenə təkrarlayım, bu prosesə kömək edir Cənubi Azərbaycanın birbaşa məhz, yəni Mesopotamiya ikicarəsi ilə qonşuluğu. Bu daha bu prosesi sürətləndirir. Və ona görə ki, Cənubi Azərbaycanda hələ İbtai İcma quruluşunun, yəni ilk mərhələsi olan o qəbilə quruluşu mərhələsində artıq Mesopotamiyada dövlətlər formalaşmışdır. Şumer dövlətləri Cənubi Mesopotamiyada. Sonra dalıca Şimali Mesopotamiyada Babil dövləti, Assur və s. Ona görə prosesi sürətləndirən, ona görə sürətləndirən bir də deyirəm ki, Cənubi Azərbaycanı o İbtai İcma quruluşuna, əmlak bərabərsizliyi, ictimai-iqtisadi münasibətlərinin sürətlə bir ictimai-iqtisadi münasibətlərdən, yəni İbtai İcmadan quldarlıq cəmiyyətinə keçməsi prosesini sürətləndirən və Cənubi Azərbaycanın ikicarəsindən qonşuluqdur. Əgər qonşuluq olmasaydı, bu proses daha uzun müddət davam edərdi. Anar müəllim, Məsur müəllim qeyd elədiyi kimi Azərbaycan ərazisində Mesopotamiyanın təsirindən sonra, yəni ki, Manna dövlətinin yaranması siz də bayaqları qeyd elədiniz. Bəs bu inkişaf, dövlətçilik ənənəsinin inkişaf prosesi sonralar necə getdi? Deməli, Mənsur müəllim də buyurdu, bu İbtai İcmada sinifli cəmiyyətə keçid işte, az bir müddət sürmədi. Harcısı 2000 ildən yuxarı bir müddət ərzində məhz o tayfa ittifaqlarının sırf dövlətlərinin formalaşmasına qədər olan dövr keçildi. Və bu 2000 il müddətində məhz ərazilərdə xalq tam formada mənimsədi ki, dövlətçilik ənənələri nə olan şeydir. Və sırf Azərbaycanın cənubunda dövlətçilik ənənələri və ilk dövlətlər yarandıqdan sonra bu öz təsirini göstərdi Azərbaycanın şimal ərazilərində. Və Azərbaycanda da şimal ərazilərində, hal-hazırda yaşadığımız ərazidə ilk dövlət məhz Albaniyadan götürülür, yəni Albaniyanın yaranmasından. Və bu da bizim eramızdan əvvəl 3-cü əsrə təsadüf edir. Daha doğrusu eramız əvvəl 4-cü, 3-cü əsrlərə təsadüf edir və Azərbaycanın cənubundakı dövlətçi yerlərinin üzərində Azərbaycanın şimalında da Albaniya adlı dövlət yarandı. Bu Albaniya adlı dövlətin də yaranmasında məhz bilavasitə Azərbaycanın şimalında olan tayfalar, tayfa birlikləri mühüm rol oynadılar və bu tayfa birliklərinin də bir çoxları və bugünkü gündə də bizim aramızda yaşayan xalqların adı ilə əlaqələndirilir. Məsələn, leqlər var, budublar var. Bu tipdə olan xalqların adından həm Qafqaz dilli, həm də türk dilli tayfalardır ki, bunlarda formalaşdı və Albaniya adlı dövlət yarandı. Və eyni zamanda biz bir baxıb görürük ki, paralel olaraq həm Azərbaycanın cənubunda və həmçinin Azərbaycanın şimalında Albaniya və Atropatena adlı dövlətlər fəaliyyət göstərib. Və bu dövlətlər eramızdan əvvəldən tutmuş və bizim eraya qədər də keçid almışdılar. Və bizim eranın müəyyən xırda nüansları nəzərə almasaq, eramızın 3-cü əsrinə qədər bu dövlətlər bir növ müstəqil siyasət apara bilmişdilər. Və bu müstəqil siyasətin nəticəsində də bunlarda daha çox müasir dövrümüzdəki dövlətçilik ənənələrinə xas olan müxtəlif idarəetmə institutları formalaşmışdı. Biz bunlardan yenə də götürürük onların ali qanunverici orqanı olan xalq yığıncaqlarını, hərbi komandanlıqlarını, sonra hökmdarın idarə üsulunu biz nəzərdə keçirə bilərik ki, artıq biz görürük ki, orta sillər və digər dövrlərə uyğun olaraq həmin bu dövlətlərdə bu idarəçilik formaları var idi.
bu dərsi formalarında digər bir ismi biz qədim dövlətləri məhz Şumerlə, iki çay arası ilə əlaqələndirdiyimiz kimi Albaniya və Atropatenanın da idarəçilik formasını biz əlaqələndirməliyik qərblə. Yəni daha çox klasik dövrə biz baxdıqda Yunan və Roma idarəçilik üsulları və onların idarəçilik mədəniyyətinin təsirləri artıq burada öz əksini göstərirdi. Ancaq bütün bunlara baxmayaraq Azərbaycan yəni elə keçmiş zamanda, yəni indiki dövrdə olduğu kimi, yəni qərbin təsiri həmişə olub. Bəli, bəli. Həm şərqin, həm qərbin. Müxtəlif zamanlardan irəli gələn bir olmuşdu. Yəni o da yəqin ki, heç təsadüf deyil, Avropanın, Asiyanın ortasında bəli, çünki biz bir xırda bir nüansa toxunaq da. Bu vaxta qədər Mənsur Məhmədov o təsdiq eləyə bilər. Məhz ilk qədim dövlətçilik ənənələrinin formalaşdığı ərazi Sovet tarixşünaslığında Mesopotamiya ərazisi götürülür. Qərb tarixşünaslığında götürülür Misir ərazisi. Bu indi alimlərin müxtəlif fikirləri. Çünki biz Misirə də baxdıq da, görürük ki, orada da eramız əvvəl 4000 il əvvələ aid olan Fironların məqbərələri var və s. kimi bizim dövrümüzə qədər gəlib çatan maddi sübutlar var. Bu, qədim dövrün əlaqələndirilməsi, yəni ibtaizma quruluşundan sinifli cəmiyyəti keçid dövrünə əlaqələndirilmə vasitəsidir ki, yəni həmin dövrdə dünyanın ilk dövlətçilik quruluşlarının formalaşdığı ərazi. Ancaq ki, biz eramızdan əvvəl 2-ci, 1-ci yüzilliklərə və bizim eramızın əvvəllərinə baxdıqda gördük ki, artıq dünyada qütblər başqa istiqamətdə dəyişmişdi. Artıq həmin dövrlərə baxdıqda görürük ki, eramızdan əvvəl 1-ci milliyin 2-ci yarısından etibarən Yunan, Roma təsirləri daha çox tarixdə öz izini buraxmışdı. Ona görə də digər yaranmış olan dövlətlər də məhz buradan özünün qaynağını götürməkdə idi. Və biz elə dövlətçi tariximizi nəzər saldıqda görürük ki, məhz Albaniya və Atropatena özləri də məhz bu Roma ilə daha çox təmasda olmuşlar. Bu həm belə deyək, siyasi münasibətlər idi, həm iqtisadi münasibətlər idi, həm sosial münasibətlər idi ki, daha çox əlaqədə mədəni münasibətlər var idi burada. Çünki Ellin mədəniyyətinin adicə Atropatena və Albaniya ərazilərinə təsiri, onların öz memarlıq abidələrində öz əksini tapması. Yəni biz bu barədə daha çox danışa bilərik, daha çox əlaqələndirə bilərik. Ancaq təəssüflər olsun ki, artıq eramızın 3-cü əsrindən etibarən Azərbaycanın dövlətçilik tarixi bir balaca zərbə altına düşmüş oldu. Çünki həmin dövrdə artıq formalaşmış olan Sasani dövləti Azərbaycanın dövlətçiliyi təhlükə altına qoydu. Çünki həmin bu ərazilər həm Atropatena, həm Albaniya Sasanilər tərəfindən işğal olundu. Ondan sonra biz 7-ci əsrə nəzər saldıqda Ərəb işğalları, yəni hardasa bir 600 il Azərbaycan əsarət altında həm Sasanilər tərəfindən, həm də Ərəblər tərəfindən qaldı. Və bu da heç də belə deyək, bizim dövlətçilik ənənələrimizin tam unudulmasına gətirib çıxarmadı. Azərbaycan ərazisində Anar müəllim sadaladı mövcud olmuş qədim dövlətləri. Sonradan yaranan dövlətlər, ilkin yaranan dövlətlərin hansı dövlətçilik ənənələrini qoruyub saxladı? Həmçinin qeyd elədi Anar müəllim ki, Sasanilərin, Ərəblərin işğalına məruz qalmayaraq Azərbaycanda qədim dövlətçilik ənənələri qorunub saxlanıldı. Bu hansı ənənələr idi? Yəni davam elətdirdi. Birinci çox üzr istəyirəm. Təbii ki, yeni bir dövlət yarananda o dövlətin özünə məxsus islahatlar aparılır, müəyyən yeni qaydalar, qanunlar qəbul olunur. Amma hansı ənənələr qorunub saxlanıldı? İlk olaraq onu demək istəyirəm ki, o biz indi tutaq ki, Mana dövlətini götürəndə biz yəni heç də deyə bilmərik ki, Mana dövləti klassik bir dövlət modelidir. Yəni orada dövlət institutları bitkin şəkildə tam formalaşıb. Əksinə belə nəzər salanda Mananın dövləti tarixinə də baxanda belə şey yoxdur. Mana dövləti var idi, yenə də iftaizmanın qalıqları qalırdı. Dövlətin idarəçilik strukturuna baxanda görürük Ağsaqqallar Şurası yenə durur. Ağsaqqallar Şurası əvvəl tayfa itibarını idarə edir, indi Mana dövləti idarə edir. Yəni o bitkin, yetkinləşmiş bir idarə etmə aparatı olmuyor Mana dövlətində. Mana dövləti Azərbaycan ərazisində baxıram. Sinifli cəmiyyətə keçəndən sonra yox. Yəni Azərbaycanda quldarlı münasibətləri formalaşdı, sonra Mana dövləti yarandı. Belə şey yoxdur. Mana dövləti Azərbaycan ərazisində, Cənubi Azərbaycanda konkret olaraq Urmiya göl hövzəsində o təşəkkül tapmış Mana dövləti sinifli cəmiyyətdən ibtidai icmadan sinifli cəmiyyətə keçid dövründə yaranıb.
Buna göre de Manda ahalisinin sosyal strukturuna bakanda görür ki haliyle ekseriyeti iptal icmada olduğu kimin azat icmacılar, yani azat kentler. Ve bitkin yetkinleşmiş bir devlet mekanizmi yoktu. İrsi hakimiyet yoktu. Yani Manda'da uzun müddet irsi hakimiyet olmuyor. İranzu'ya kadar, yani en sahip seçilen Manlı hükümdarlığı ki bu merkezleşme siyaseti yeriydi ve bir de geniş işgaller yapardı. Mesela onun dövründe Manlı devleti genişlenerek bütün Cenab-ı Azerbaycan torpağına hatırlıyordu. Mesela onun dövründe artık biz gördük ki merkezli bir aparat formalaşıyor, inzibati bölge gidiyor, artık vilayet hakimler təyin olur canişin adı altında. Yani bir merkezleşmeye İranzu bir meyildi. Az ona kadar Manlı devleti dağını bir devlet olup, orada iptal icmanın bütün o kaydaların bir ekseriyet hüküm sürüp ve bitkin bir yetkinleşmiş devlet mekanizmi yok idi. Ona göre İran'ı götürürüydü, o bəli, formalaşmış. Yani ona göre de gidemezdim ki, biz indi heç de o, biz devletçi tarihimizi düzdür, mən Azerbaycan demirəm, Azerbaycan zengin devletçi tarihi yoxdur. Azerbaycan kifayet kadar Azerbaycan xalqının qədim devletçi tarihi var. Ancak mən indi Azerbaycan devletçi tarihini götürüp ön Asiyayla müqayisə edə bilmərəm. Mən İran devletçi tarihi, mən demirəm İran'ın ya Anadolu'nun, mesela ondan sonra size deyim, ön Asiyanın, mesela Mesopotamiyanın özünün, Hindistan'ın özünün, qədim Misir'le Azerbaycan devletçi tarihi müqayisə oluna bilməz. Bizim devleti tarihimiz Manna'dan başlasa da, ancak Manna yine deyilen Manna özü de bir klasik devlet modeli olmayıb. Yani tam, tam yetkinleşmiş Azerbaycan'da, yetkinleşmiş, o tam formalaşmış devletçi tarihi artı başka Makedonya İskender İmperiya ölümünden sonra artı onun imperiyası dağılır ve Azerbaycan'ın cənubunda hele Manna devletini ahat ettiği Cənubi Azerbaycan torpağı Atropatiyada dövləti, şimalda Alban devleti. Bak, yetkinleşmiş, tam formalaşmış devlet mexanizmi bak, o vaxtdan başlayır. Yani, o da birdən-bir yox, tədricən. Yani bu proses bir ayın, bir ilin, bunlar əslində, uzun illər, əsrlərlə davam edən prosesdir. O yetkinləşmiş dövlət aparatı qurmaq üçün gələk o dövləti təcrübəsində malik olmaq lazımdır. Albaniya ve ətrafdakı kifayət eləyirdi. Ətrafda bir tərəfdən cənubda İran, şərqdə Mesopotamiya, yəni indiki müasir İraq ərazisi, bu kifayət eləyirdi ki, o dövlətçilik mexanizmini götürək, o dövlət atributlarını mənimsəyək. Ancaq bitkin, təşəkkür tapmış dövlətçilik bizdə başlayıb. Albaniyanı Manna'dan təbirləndirən nə oldu? Bax, nələr əlavə oldu? Necə, deyirsiniz bitkin. O nədir? Yəni, tam təşəkkür tapmış. Dövlətin, əvvələ biz dövlətin özünün nə olduğunu bilir, yəni dövlət özü nədir? Dövlət siyasi təşkilatdır da, siyasi hakimiyyəti həyata keçirir. Onun özünün, onu həyata keçirmək üçün bir mexanizm olur. Bu dövlət aparatı da deyirlər, dövlət mexanizmi. Bu dövlət orqanlarının cəmidir, məhmudur. Bura hətta silahlı qüvvələr də daxildir. Ve devlet aparatı formalaşandan sonra o devlet aparatı idare edilir o müəyyən ərazini, yəni o ölkəni, müəyyən hüdudlar çərçivəsində olan bir məkanı. O devlet, biz bəs, bizim indi götürək Alban dövlətinin devlet mexanizmini və yaxud devlet aparatını. Artıq baxırıq, görürük ki, orada da artıq ali hakimiyyət orqanı, Asakallar Şurası deyil. Artıq ali hakimiyyət orqanı artıq dövlət şurasıdır. Yəni orada dövlət şurası demirdilər, orada hökmdar şurası deyirdilər. Yəni kimlə təmsil olunur? Ağsaqqallar şurası Manna dövlətində kim idi? Ağsaqqallar şurası üzvləri həmin o Manna dövlətini yaratmış o tayfa ittifaqına daxil olan tayfaların ağsaqqalları idi. İndi artıq onlar yoxdur, onlar məmurların əvəzi olunur. Və həmin məmurlar kimdir? Artıq Manna dövlətində yüksək Alban dövlətində və yaxud Atropatiyada yüksək vəzifə tutan şəxslər, məmurlar. Onlar hamısı dövlət aparatında, ali hakimiyyət orqanında, o hökmdar şurasında təmsil olur. Və onun üzvü, bir də ki, hökmdarın özünün yaxın ətrafı. Hətta ailə üzvləri. Məsələn, bir model götürün, biraz çox qabağa gedir. Orta əsrli Azərbaycan tarixində Səfəvilər dövründə Səfəvi hökmdar şurası, divan da deyirlər ona. Ya Ali Şura da deyirlər, orada kim idi? Onun üzvlərinin böyük əksəriyyət hökmdarı olanları idi. Orada da həmin strukturu idi. Və bir də ki, artıq vilayətlər, dövlətin ərazisi inzibati cəhətdən bölünür və o yerli hakimiyyət orqanları formalaşdırılır ki, onlar birbaşa mərkəzi hakimiyyətə tabi olurlar. Bu da artıq bu bitkin bir oturuşmuş dövlət modelidir. Yenə deyirəm, bu tarixdir, bu birdən-birə dövlət qurmaq mümkün deyil, bu dövləti möhkəmləndirmək, dövlət orqanlarını qurmaq, o dövlət hakimiyyətinin qolları var, icra qanunu verir, bu sistemi yaratmaq bir, yəni bu tədricən gedən bir, uzun sürən bir, uzun və ağır bir proses olur. Anar müəllim, baxın, dedik ki, dövlətçilik Azərbaycan ərazisində dövlətlərin yaranmasının səbəbi oldu ki, yəni xarici təsirlərdən qorunmaq üçün tayfalar bir araya gəldilər, birləşdirdilər. Və artıq Azərbaycanda dövlətçilik ənənələri inkişaf elədikcə, tam mütəşəkkil bir dövlət yarananda məhz işğala məruz qaldı. Buna gətirib çıxaran səbəb nə oldu? Yəni qonşu dövlət
qonşuluqda daha güclü bir dövlətin yaranmasını istəməmək səbəbləri idi mi, nə idi bu? Və burada bu dövrdə yəni vurğulayıram ki, tarixi bir prosesdən irəli gəldi. Çünki istər Sasanilər dövründə, Sasanilər daha çünki Parfiya dövlətindən sonra Parfiya dövləti də Azərbaycan tarixində müəyyən yerli dövlətlərlə münasibətlərlə daha çox diqqət mərkəzində olan dövlət idi. Ondan sonra Parfiya dövlətindən sonra da onun yerində Sasani dövləti ki yaranmışdı və Sasani dövlətində daha çox təbii ki, yerli istər Atropatenadan, istərsə də Albaniya dövlətinin güclü olması, daha geniş əraziyə malik olması, daha güclü orduya malik olması bu öz təsirini göstərdi ki, güclülər zəifləri məğlub eləməlidir. Bu prinsip əsasında olaraq bu hər iki dövlət Sasanilərdən asılı qəbul etdi. Ərəblər də həmçinin, Ərəblər də 7-ci əsrdə yarandıqda Ərəb xilafəti daha güclü idi və Azərbaycana gəlib çatdıqda artıq xeyli yeri zəbt eləmişdi. Və bu ərazidə olan istər Albaniya, istərsə də Atropatena ərazisində olan dövlət quruluşları Sasanilərin tərkibində olmasına baxmayaraq Ərəb xilafətinə qarşı mübarizə aparacaq gücdə deyildilər. Düzdür, müəyyən qədər biz tarixi nəzər saldıqda təkcələ Girdiman dövlətin Cavanşiri və s. misal çəkə bilərik ki, müəyyən qədər diplomatik siyasəti ilə digər mübarizə vasitələri ilə öz müstəqilliklərini qoruyub saxlamaq üçün mücadilələr göstərmişdilər. Ancaq tam gücü ilə məhz Azərbaycan ərazisində onlara cavab verə biləcək səviyyədə olan güclü bir dövlət yox idi. Məhz bu səbəbdən Azərbaycan əraziləri həmin bu adlarını çəkdiyimiz imperiyalar tərəfindən istila olundu. Mənsur müəllim, bu işğallar Azərbaycan dövlətçiliyinə nə kimi təsirlərə məruz qoydu Azərbaycan dövlətçiliyinə? Birinci onu qeyd edək ki, mən o bəzi Azərbaycan tarixinde bəzi o konsepsiyalar var ki, onlar için mən şəxsi fikrimi razı deyirəm ki, Makedoniya İskəndər ölümündən sonra onun imperiyası parçalandı. Azərbaycanın şimalında Alban dövlət cənubunda Atropan dövləndi. Bu belə bir elə bir nağıldır bu. Yarandı, parçalandı. Bunlar elbə ki, bir anın içində baş vermiş tarix hadisələrdir. Əslində, Makedoniya İskəndər imperiyası parçalandı, Alban dövləti yarandı. Bu Alban dövləti orada artıq o proses gedirdi Albaniya, orada Albaniya adlanan Şimali Azərbaycanda o proses gedirdi. Sadəcə Makedoniya İskəndərin ölümü və ondan sonra onun imperiyasının parçalanması Alban dövlətinin yaranma prosesini sürətləndirdi. Yəni, güya İskəndər imperiyası dağılmasaydı, Azərbaycanın şimalında dövlətçilik olmayacaqdı. Yəni, orada həmişə tayfalar və ya tayfa ittifaqları fəaliyyət göstərəcək. Bu, mümkün olan şeydir. Dövlətlərin yaranması demək istəyirəm ki, əsasən dövlətlərin yaranması xarici amillər yox, daxili amillərindəndir. Əsasən dövlətlər daxildən yarandı. Alban dövlətinin yaranmasına, yenə təkrarlayıram, İskəndər imperiyasının parçalanması təsir göstərir. Ancaq bu prosesi sürətləndirir. O olmasaydı, yenə də Alban dövləti yaranacaqdı. Çünki Albaniyada artıq həmin dövrdən bəri 4-cü əsrin sonlarında 4-cü əsrin 20 artıq dövlətçilik yaranmaq, yəni dövlətçiliyin bütün atributları formalaşmışdı. Sadəcə İskəndər imperiyasının dağılması bu prosesi biraz da təsir göstərdi. Yəni ona görə də Azərbaycan tarixində Nadir Şahın ölümü ilə Azərbaycanda bəli, yaxlab Nadir Şah ölən kimi xanlıqlar yarandı bəyə. Xanlıqlar yaranması üçün artıq Azərbaycanda şərait, siyasi şərait, o sosial mühit var idi. Nadir Şahın ölümü artıq bu prosesə təkan verdi deyə və yaxud da bu prosesi sürətləndirdi. Bu da İskəndər imperiyasının dağılması Alban dövlətinin yaranması prosesi sürətləndirir. İskəndər imperiyası dağılmasaydı ki, Alban dövləti olmayacaqdı. Yəni Alban tayfaları, o barbar tayfaları kimi, tutaq ki, Alman tayfaları, Hunlar kimi və s. digər barbar tayfaları kimi, bunlar da elə dövlətçilikdən, dövlətdən məhrum olmuş, elə ibtidai icma qaydalarına idarə olmayacaq ki. Artıq orada da əmlak bərabərsizliyi yaranmışdı orada. Torpaq üzrə xüsusi mülkiyyət vardı. Orada da artıq tayfa əyanları ayrılmışdı tayfanın sıravi üzvlərində. Onlara da bir siyasi təşkilat lazım idi ki, öz əmlaklarını qoruyub saxlasınlar. Bəs indi bu Anar müəllimin sadaladığı işğallar, bu Sasanilərin, Ərəblərin işğalı bizim dövlətçilik ənənəsinə belə deyək, təsir deyəndə təhrif eləmədi ki. Yəni təbii ki, ənənələr deyirik, mən çox üzr istəyirəm. Ənənə deyirik, ənənələr ötürüldükcə müxtəlif təsirlərə məruz qalıb təhrif olunur. Bəs bu dövlətçilik ənənələri onların təsiri altında təhrif olundu, yoxsa yox? Birinci ana müəllim çox doğru deyir. Yəni bu prosesi yenə deyirəm, o Sasani işğalları Azərbaycanda dövlətçilik ənənələrini bir qədər də möhkəmləndirib. Axı Sasani dövləti hansı dövlətdir? Sasani dövləti İran dövlətidir. İran dövləti daha qədimdir bizdən. Bəs biz oradan götürürük axı dövlətçilik. Deməli ondan sonra dövlət, işğaldan sonra o bizim ənənə idi, yoxsa onların təsirinə məruz qalmış ənənə idi? Əlbəttə onların biz necədir?
İran, Sasaniler İran'da hakimiyete gelenden sonra, yani 226. yılda, Sasaniler etraf ülkeleri işgal ettiler. Onsuz da Sasaniler hakimiyete gelmemişten qabağdı ilə Parfiy dövləti mövcud idi. Ondan əvvəl Əhmənilər idi və bu onsuz da Cənubi Azərbaycan bunların tərkib hissəsi idi. Və yenə də həmin o Parfiyanın tərkibinə daxil olan əraziləri və onlar əvvəl Əhmənilərin əhatə etdiyi torpaqları Sasanilər yenə öz dövlətlərinin tərkibində birləşdirdilər. Və Azərbaycan və Azərbaycanın Sasanilərin dövründə Şimali Azərbaycanda dövlətçilik ləğv olunmadı ki. Bütün müəyyən müddətdə olmadı, o müəyyən müddət o 510-dan 629-cu ilə kimi olan dövrdə orada yəni Şimali Azərbaycan, yəni o dövrdə Şimali Azərbaycan anlayışı yox idi, Albaniya Sasanilər zamanları tərəfindən idarə olunur. Buna deyilə Sasanilərin Azərbaycan, Albaniyada uzun sürən hökmranlığı dövrü. O dövr ancaq ki, bəs Azərbaycan özü, yəni Alban əhalisi bu boyda nəhəng bir İran dövlətçiliyindən və heç bir mənimsəmir, bu mümkün olan şeydir. Bunlar da inteqrasiya olunmuyor. Nə mənimsəmir, dövlət organlarını yaratmaq, hansı dövlət strukturları yoxdursa biz onu gələcəkdə Alban dövləti müstəqil fəaliyyət göstərəndə artıq biz onlardan mənimsədik. Ərəblər Albaniyanı işğal edəndə Ərəblərin dövlətçiliyi yox idi. Dövləti yaratmışlar, ancaq dövlətçilik ənənələrinə yerənməmişlər. Dövlət organları yox idi. Ona görə də işğal etdilər, Sasanilərin bütün dövlət aparatını saxladılar. Nə vaxta qədər özləri bir yeni bir model ortaya atana qədər. Ona görə də Sasanilər bizim yenidirəm Albanla Alban dövlətçiliyinin əksinə Sasani işğalı, yəni əvvəldə Sasani işğal deyəndə ki, Albaniya Sasanilər dövlətinin ərazi baxımından tərkibində olduğu bir vasal dövlət kimi fəaliyyət göstərir. Baxmayaraq ki, indi uzun müddət o 510-629-cu illərdə Alban dövləti mövcud olmayıb. Yəni Sasanilərin əyaləti olub, məzbanlıq olub, canişinliyi və yaxud da. Ancaq buna baxmayaraq Sasani dövlətinin elə mövcud fəaliyyət göstərdiyi 705-ci ilə qədər Alban dövləti vassal dövlət kimi fəaliyyət göstərib. Və müəyyən qədər Sasanilərdən idarəçilik mexanizmini mənimsəyiblər. Sasanilər özləri o idarəçilik mexanizmini gətirməyiblər. Bu qədim Fars dövlətçiliyidir. Ki Sasanilər bunu davam etdirirlər və daha da möhkəmləndirirlər. Daha çox bu idarəçilik sistemi bir-birini təkamül edir. Bəli. Bu mexanizmlər bir-birini təkamül edir. Yəni Ərəblərin də tətbiq elədiyi Sasanilərin var. Ərəblər özlərinə dövlətçilik, mədəniyyət heç nə gətirmədilər. Ancaq işğal götürür. Vurğuluyuruq ki, bu 600 illik işğal dövrüdür. Ancaq ki, bu işğal dövründə biz düzdür, müstəqilliyimizi itirmişik. Müstəqil, daxili müəyyə qədər müstəqilliyimiz olsa da xarici müstəqilliyimiz olmayıb. Ancaq ki, biz dövlətçilik tarixi baxımından dövlətçiliyin ənənələri baxımından çox şey öyrəndik. Sasanilərin idarəçilik, ərazi inzibati bölgü sistemi, idarəçilik sistemi, vergi sistemi, bütün bunlar hamısı bizim öz dövlətçilik ənənələrimizdə öz əksini tapdı. Hətta sonradan ki, 7-ci əsrdə Ərəb işğalları dövründə, Ərəblər özləri gəldilər, mərzbanlıq, canişinlik sistemi üzərində əmirlik sistemi yaratdılar. Eynisi. Vergilər, mülkiyyət formaları, sadəcə olaraq adları dəyişdirilmiş formada, ancaq eyni mahiyyətə malik olan formalar oldu. Və Azərbaycanda burada digər bir maraqlı məqam var ki, Sasanilər dövründə də, Ərəblər dövründə də, Azərbaycana Sasanilərdən, yəni Fars ərazilərindən də, İran ərazisindən və yaxud da Ərəblər dövründə Ərəbistandan xeyli sayda ailələr köçürüldü. Bu məqsəd nə idi burada? Yəni, buradakı əhalini farslaşdırmaq və yaxud ərəbləşdirmək, öz adət-ənənələrini burada yaymaq və özünü güləşdirmək. Dövlət elan olunması. Əcəb, tarixi bir xoşbəxtçilikdir və yaxud da ki, bizim mədəniyyətimizin daha güclü təzahür etməsindən isə, onlar, biz onlara asimilasiya olunmaqdan, onlar biz asimilasiya olundular və bizim adət-ənənəmizə uyğunlaşaraq, bizim Azərbaycan xalqının formalaşmasında bəs onların da bura gəlməsinin böyük rolu oldu. Azərbaycan xalqının təşəkkül tapmasında onlar da müəyyən qədər yer aldılar. Yəni biz onlardan dövlətçi yənləri, onlar da bizdən adətən yerli əhaliyə qaynayıb qarışdılar və yerli əhalinin arasında da itdilər belə deyək. Bu formada çox maraqlı bir dövrə təsadüf. Amma belə demək olar da Mənsur müəllim. Baxın, bizdə yeni dövlətdə tam yetkin dövlət yaranma ərəfəsində bu işğallara məruz qaldı. Yəni baxmayaraq özümüzün dövlətçilik ənənələrimiz tam formalaşmamış və Azərbaycan nəticədə Sasanilərdən, sonra da Sasanilərdən dövlətçilik ənənələri götürmüş ərəblərin təsirinə məruz qaldı. Yəni bizim bugünkü dövlətçilik ənənələrimiz sırf özümüzə məxsus olduğunu deyə bilərikmi?
Mən, yox, sırf bizim özümüzə məxsus ola bilməz. Yox, bu mümkün olan ki, dövlətlər bir-birinə inteqrasiya olunur, müəyyən mexanizmi götürür. İdarəçi sistemində müəyyən orqanlar olub, Azərbaycanda olmayan o dövlət orqanları yaradın, onu qonşu ölkələrdən mənimsəyirlər. Qonşu ölkələr bizdən mənimsəyir. Bu sırf heç bir dövlətin özünün o deyə bilməz ki, bu dövlət aparatı ancaq mənə məxsusdur. Bu dövlət aparatına daxil olan bütün hakimiyyət orqanlarını ancaq mən öz beynimin məhsuludur, mən yaratmışam. Bəs onu necə özümüzləşdirdik? Ərəblər bizdən öyrənə bilər. Dövləti necə idarə edək, hansı dövlət strukturlarını yaradaq, vergi sistemi necə olsun, maliyyə sistemi necə olsun, büdcə necə təşkil olunsun, dövlət necə idarə olunsun. Biz onları öyrətmişik. Biz deyəndə tək Azərbaycan yox. Ərəblərin işğal etdiyi şərq ölkələri hamısı ərəblərə öyrədib. Ərəb dövləti yarandı, işğalları başladı. Biz belə baxardıq. Rusiya bugünkü gündə çox böyük gücə malik olan dövlətdir. Super güc dövlətlərdən. Və yaxud götürək Amerika Birləşmiş Ştatları. Çox super gücə malik olan, özünə xas dövlətçilik ənənələrinə malik olan dövlətlərdir. İndi Amerika yeni qitə adlandırılır və o yeni yaranmış dövlətçilik ənənələri var. Rusiya. Rusiyanın özündə dövlətçilik ənənələri hələ 9-cu əsrdən etibarən formalaşmağa başladı. Kiyev Rus. Hə. Ancaq ki, bizdə artıq həmin dövrə qədər mənsub məmlə təsdiq edə bilər, artıq biz 3000 ildən yuxarı dövr keçib gəlmişdik. Bu o demək deyil ki, biz, deyək ki, biz daha qədimiyik və biz daha güclüyük. Sadəcə, siyasi vəziyyətdən, zamandan irəli gələn müxtəlif formasiyalara uyğun şəkildə dövlətlər formalaşır. Biz onunla fəxr edə bilərik ki, çıxışımızın əvvəlində bildirdik ki, Azərbaycan qədim dövlətçilik ənlərinə malik olan ərazilərdən biridir. Necə ki, ən qədim insanların yaşadığı ərazilərdən biri olduğu kimi, dövlətçilik ənənələrində malik olan ərazilərdən biridir. Biz bunu da öyünə bilərik, biz bunu da fəxr edə bilərik və bunu da heç bir kəs də gizlətməyə çalışmağa da bilir. Hətta hər bir yerə deməliyik. Öz dövlətçilik ənənələrimizi yaymalıyıq ki, bu gələcək nəsillər də bundan örnək götürsünlər. Digər dövlətlər də bundan nümunə götürsün. Sasanilərin, ərəblərin işğalına məruz qalandan sonra, təbii ki, bu işğal nəticəsində mədəniyyətimiz də demək olar ki, sarsıldı. Nə qədər öz dövlət dili, təki fars dili və yaxud da ərəb dili, müxtəlif dillər elan olunandan sonra mədəniyyətimizə sayı hesaba gəlməyəcək dərəcədə zərbə vuruldu. Yəni, bu dildə düzü şeirlər yazılırdı, amma xalq arasında. Bu işğaldan azad olunandan sonra Azərbaycanda dövlətçilik ənənələrinin dircəlməsi nə qədər zaman aldı? Bu işğaldan azad olma, təbii ki, o da tarixi prosesdə irəli gəldi. Çünki artıq o Ərəb xilafətinin əhatə elədiyi ərazilərdə mərkəzi hakimiyyətlə hesablaşmalar baş verdi. Onların yerlərə təyin elədikləri feodal hakimlər ki, var idi. O feodal hakimlər artıq mərkəzi hakimiyyətin qanunlarını, onların həyata keçirdiyi qaydaları özləri tətbiq eləmək istəmirdilər və müstəqil şəkildə hakimiyyətə can atırdılar. Və buna görə də artıq biz 9-cu əsrdən etibarən görürük ki, Ərəb xilafətinin əhatə etmiş olduğu bir çox ərazilərdir. O cümlədən də Azərbaycan ərazisində yarı müstəqil və tam müstəqil feodallıqlar yaranmağa başladı. Və bu feodallıqların da bir çoxu həm Ərəb mənşəli, həm də Türk mənşəli Ərəb xilafətinin, cəngavərlərinin, ordu rəhbərlərinin timsalında idi. Və bunlar həmin o, hakim təyin edildikləri ərazilərdə öz dövlətlərini yaratmağa başladılar. Və Azərbaycanda da bu dövrdə bir-birinə əvəz edən həm cənubda, həm də şimalda bir neçə dövlət yarandı. Biz bunlara Şirvanşahlar dövlətini, Şəddadiləri, Saciləri, Salariləri, Rəbadiləri ad eləyə bilərik ki, məhz bunlar bayaq vurğulandığım kimi həm Ərəb mənşəli, həm də Türk mənşəli tayfaların idarə etdikləri dövlətlər idi, yaratmış olduqları. Əvvəl yarı müstəqil, sonradan isə müstəqil olan dövlətlər idi. Azərbaycan mədəniyyəti, biz belə deyək ki, həm İslam dininin təsirindən, həm də burada gələn müxtəlif tayfaların bu əraziyə köç etməsi nəticəsində bir az zənginləşdi Azərbaycan. Həm burada, həm dil mədəniyyətində biz göstərə bilərik. Memarlıq daha çox müdafiə istehkam xarakterli tikililərin olması ilə
xarakterizə olunur. Yəni, Sasanilərin hücumları dövründə, həm də Ərəblərin hücumları dövründə müdafiə istehkam xarakterli binalar ki, tikildi. Bunlar da heç bilmədən tarixdə müəyyən izlər buraxdı, özləri də bilmədən. Çünki nəyə görə? Bu müxtəlif onların möhkəmləndirilməsi ilə bağlı arxitektur qaydalar formalaşdırılarsa, istər-istəməz ortaya yeni bir memarlıq nümunəsi çıxdı. Və biz həmin dövrə baxdıqda Gavur qala kimi və digər qalalar kimi möhtəşəm abdələri düzdür. Bugünkü gündə də qalanlar var bizə və abdələrdən memarlıq nümunələri ortaya çıxdı. Ədəbiyyat baxımından, ədəbiyyatda həm şifahi xalq ədəbiyyatının formalaşmasında bu dövr öz təsirini formalaşdırmış oldu, göstərmiş oldu. Həmçinin də artıq biz 19-cu əsrdən etibarən Azərbaycanda türk etnoslarının axınını da görürük ki, bu türk etnoslarının axını yeni bir Azərbaycan xalqının təşəkkül prosesinin başlanğıcına səbəb oldu. Səlcuq türk axınları ilə müşahidə olunan bu dövr Azərbaycanda sonradan Atabəylər kimi də olan dövlətin yaranmasına səbəb oldu ki, çünki Səlcuq dövlətindən sonra... Neçənci əsr zamanı? Bu artıq gəlir çıxır 12-ci əsrə. Və biz bunu dövrü daha çox belə ədəbiyyatla müqayisələrində intibah dövrü və Nizami Gəncəvinin timsalında bu dövrü daha çox xarakterizə bilər. Tarixçilərimizdə, tarixşünaslıqda da bu dövr daha çox geniş şəkildə tədqiq olunur. Və bu dövrdən etibarən Azərbaycanda artıq biraz müasir orta sillər dövrünə uyğun dövlətçilik ənənələrinin formalaşmasına yeni yollar açılmış oldu. Ərəb imperiyasının parçalanması prosesində Azərbaycan dövlətçilik bərpa olundu. Əvvəllər, Ana müəllim qeyd etdiyi kimi, əvvəl Azərbaycan ərazisində yarım feodal əmirliklər, yəni əmirlik ümumiyyətlə xırda feodal dövlətlərinə deyirlər adətən, əmirlik, məsələn, orada daxil edilmiş, Bərdə əmirliyi var idi, Dəbil əmirliyi var, Dərbənd əmirliyi, Arsaq, Xaçın knyazlığı, bunlar yarım feodal dövlətlər, yaxud əmirliklər yarandı və sonradan Şirvanşahlar dövləti və ardınca Azərbaycanın cənubunda Sacilər, sonra onu əvəz elədi Salarilər, daha sonra Rəvadilər. Bu dövlətlər, artıq bu dövlətlərin yaranması, laf elə o əmirliklərin özlərinin, o yarım piyadal dövlət, yarım müstəqil dövlətlərin, yəni yeni təkən Dəbil əmirliyinin, Dərbənd əmirliyinin, Arsaq-Xaçın knyazlığının, bunların yaranması, Bərdə əmirliyinin, bu artıq Azərbaycan dövlətçinin bərpası deməkdir. Və buna görə də Azərbaycan dövlətçi bərpa olundu və 9-11-ci əsrlər Azərbaycan tarixinin artıq əlahiddə bir dövrüdür, çünki bu dövr artıq Azərbaycanda bir neçə Azərbaycan ərazisi. Mən Azərbaycan deyim, ümumiyyətlə orta əsrlərdə Azərbaycan məhumu, artıq ana müəllim çıxışın əvvəlində qeyd etdi ki, Azərbaycan Dərbənddən başlayan Zəncana qədər uzanan bu tarixi Azərbaycan torpaqlarını nəzərdə tuturam. Mən Azərbaycan deyəndə bunu nəzərdə tuturam. Nə bugünkü İran İslam Respublikasının tərkibində olan Cənubi Azərbaycan, nə də ki, bugün müstəqil Azərbaycan Respublikasının mövcud olduğu Şimal Azərbaycan nəzərdə tutmuram. Azərbaycan, yəni tarixi Azərbaycan torpaqlarını nəzərdə tuturam ki, tarixi Azərbaycan torpaqlarında artıq 9-11-ci əsrlərdə artıq Azərbaycan dövlətçi tarixinin yeni mərhələsi başladı. Bəzi tarixçilər deyir ki, 9-11-ci əsrlər nə olsun ki, müstəqil Azərbaycan dövlətləri fəaliyyət göstərib, həm Şimal Azərbaycan, Şirvanşahlar dövləti, ya Cənubi Azərbaycanda adlan sadaladım, sadəcə Salari, Rəvadilər dövlətləri, nə olsun ki, ancaq Azərbaycan ərazisində həmin dövrdə mərkəzləşmiş dövlət olmayıb. Yəni, bütün Azərbaycan torpağına hakim olan dövlət yox idi. Buna görə də 9-11-ci əsrlərə Azərbaycan tarixinin bir siyasi dağınlığı, bir pərəkəni dövrü kimi baxırlar, yəni o qədər diqqət yetirilmir. Ancaq hər halda Azərbaycanda bir vahid mərkəzləşmiş dövlət olmasa da, bütün Azərbaycan torpaqlarının özündə birləşdirən dövlət fəaliyyət göstərməsə də, hər halda bu Azərbaycan dövlətləridir. Və bu da həmin bu 9-11-ci əsrlərdə Azərbaycan arasında mövcud olmuş bu dövlətlər də Azərbaycan dövlətçinin ənənələrinin inkişafında onların çox böyük rolu var və Azərbaycan dövlətçinin möhkəmlənməsində də böyük xidmətləri var. Ona görə də elə 9-11-ci əsrlərdə Azərbaycan dövlətçi tarixinin mühüm mərhələsi hesab etmək olar və həmin dövlətçi bu dövrdə fəaliyyət göstərmiş dövlətlə Azərbaycan arasında sonradan, yəni 15-ci əsrdə və daha 16-cı əsrdə fəaliyyət göstərmiş dövlətlərə onların dövlətçilik həm mədəniyyətinə, həm dövlətçilik mexanizmi böyük təsiri var. Ona görə də bu dövr Azərbaycan tarixinin çox mühüm mərhələsidir və dövlətçi baxımından bu dövrə çox böyük dəyər vermək lazımdır. Və nəhayət bəyanları qeyd elədiyiniz kimi, Azərbaycanda ilk dəfə müstəqil respublikamı kimi, dövlət kimi Azərbaycan Xalq Cümhuriyyəti yarandı və bugünkü Azərbaycan Respublikası, Demokratik Respublikada
həmin o dövlətçilik ənənələrini davam elətdirir. Müstəqil, demokratik bəli, buyurun. O dövlətçilik ənənələrinin müasir dövrdəki, yəni dövrümüzdəki dövlətçilik ənənələrinə nə kimi təsir olur? Əslində Azərbaycan Xalq Cümhuriyyətinin yaranması Azərbaycanın dövlətçi ənənələrinin bərpa olması deməkdir. Buyurun. Bəli, əslində necə ki Cənubi Azərbaycanda İskəndər imperiyası dağılandan sonra Atropatin dövləti yarandı. O Cənubi Azərbaycanın dövlətçi ənənələrinin bərpa olması. Azərbaycan Xalq Cümhuriyyəti yaranmasının Azərbaycan çox əsirlik dövlətçi ənənələrinin bərpa olması deməkdir. Çünki Azərbaycan Xalq Cümhuriyyəti hansı siyasi şəraitdə yarandı? Çar Rusiyasının tərkibində idi Azərbaycan 18-ci ilə kimi düzdür. Daha doğrusu Rusiyada fevral inqilabından sonra Rusiya imperiyası parçalandı. Azərbaycan Xalq Cümhuriyyəti yarandısa, deməli Azərbaycanın şimalında dövlətçilik ənənələri bərpa olundu. Bu da Azərbaycan tarixinin şanlı səhifələrindən biridir. Azərbaycan Xalq Cümhuriyyətinin yaranması həqiqətən də Şərqdə ilk olaraq respublika quruluşlu dövlətin yaranması idi. Mənsur mənbəyə vurğuladı ki, biz Avropada, qədim Yunanıstanda və Romada artıq respublika quruluşu var idi və biz onlardan xeyri sonra 20-ci əsrin əvvəllərində bu quruluşa yələndik. Və biz bununla da öyünə bilərik ki, Şərqdə elə ki, respublika quruluşlu dövlət yaranmamışdır. Amma dünyada da ilk dəfə qadınlara seçim hüququ verən dövlət. Bəli, burada bir çox nüanslar var idi. Biz indi biz qədim dövrlə biz bunu əlaqələndirdikdə, o biz xalq yığıncaqlarına əsas qanunverici orqan kimi yanaşdıqda, burada da parlament idi. Parlamentli respublika. Və bu parlamentli respublikada artıq Azərbaycanın ilk parlamenti may ayının 27-sində öz qərarıyla Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasını elan eləmişdi. Və Milli Şuranın müvəqqəti hökuməti idi. Bu, belə deyək də, parlament tarixindən də baxımından biz iki dövrə bölə bilərikdə Cümhuriyyəti. Bir Milli Şuranın fəaliyyət göstərdiyi dövr, may ayının 27-sindən, çünki 28-sindən müstəqil olan istiqlaliyyət bəyannaməsi qəbul olunan kimi gün bizim istiqlaliyyət günümüz elan olundu. Ancaq 27-sində artıq bu elan olundu. Xalq Cümhuriyyətinin tarixi də 28-dən başlayır. Bəli. Noyabr ayının 1918-ci il, noyabr ayının 19-una qədər olan bir dövr bu parlamentin birinci dövrüdür. Dekabr ayının 7-sindən də aprel ayının 27-sinə qədər olan dövr parlamentin ikinci dövrü. Və bu müddət ərzində 155 iclas çağırmışdı. Onu birinci dövrə düşür, 145-i ikinci dövrə. Və bu iclasların da hər birinin özünün çox böyük əhəmiyyəti olan, mühüm əhəmiyyətə malik olan iclaslar idi ki, bunlar da sırf hər bir dövlət quruluşunun spesifik xüsusiyyətlərini özündə əks etdirən iclaslar idi. Çox sağ olun, Məlim. Çox sağ olun, gəldiniz verilişimizə. Bu, mənə elə gəl ki, çox maraqlı nüanslara toxunduq Azərbaycan tarixi, Azərbaycan dövlətçiliyi baxımından. Yəni, bu dövləti sevməyə kifayət qədər əsasımız var. Yəni, bu dövləti sevməyə borcluyuq, vətənimizdir, dövlətimizdir, fəxr eləməliyik. Amma elə nüanslara toxunduq ki, yəni, bu bir daha bizim qürurumuzu artırdı, fəxr eləyirik ki, biz Azərbaycan dövlətinin vətəndaşlarıyıq, Azərbaycanda yaşayırıq, Azərbaycan bizim dövlətimizdir. Çox sağ olun. Sağ olun.